Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. 2019-cu ildə transfer edildiyi Cardiff klubu ilə anlaşmaq üçün yola çıxdığı təyyarə qəzasında ölən argentinalı futbolçu Emiliano Sala'nın sos sessiyası yayılıb. Asfibercom mətbuat Azastinadan xəbər verir ki, sessiyasının BBC yayıb. Belə ki, 28 yaşlı futbolçu səsdə təyyarənin xarab olmasını və çox qorxduğunu dilə gətirir. Təyyarə sanki xarab olur. Mənə zəng etsəniz, kimsə mənə yığacağımı bilmirəm, tapa bilməyəcəksiniz məni. Çox qorxuram, o deyib. Qeyd edək ki, 2019-cu ilin yanvarın 19-unda Fransa Nantından İngiltərə Kərdifinə keçən futbolçunu aparan təyyarə yanvarın 22-sində itib. Salanın meyiti fevralın 3-ündə Lamanş boğazında tapılıb. Futbolçunun atası Orasio Salada oğlunun ölümündən 3 ay sonra vəfat edib.